Digər bir təklifim gömrük və vergi məcəlləsi ilə bağlıdır. Hörmətli Ziyafət müəllim, biz bu yaxın vaxtlarda gömrük vergi məcəlləsinə dəyişiklik etdik və sadələşdirilmiş vergi rejiminə keçilməsi ilə bağlı çox mühüm qərar qəbul etdik. 6% və yaşayış müəssisələrində isə 8%-lik bir vergi, sadələşdirilmiş vergi tətbiq etdik. Amma təəssüf ki, bu 6% rejimi mal idxalında nəzərə alınmır. Bu günləri gömrükdə çox böyük işlər gedir, şəffaflaşdırılma ilə bağlı, monopoliyanın aradan qaldırılması ilə bağlı, hər sahibkarın, yəni əsasən kiçik sahibkarın malı öz adına gətirilməsi ilə bağlı, amma rüsum rejimləri elə tətbiq olunub ki, artıq sahibkarlar mal gətirməkdən demək olar ki, imtina edirlər. Bir aydan çoxdur ki, nə Türkiyədən, nə İrandan, nə Çindən gələn o kiçik sahibkarların malları Azərbaycana daxil olmur. Nəyə görə? Ona görə ki, təxminən 36%-lik bir vergi və gömrük rejimi tətbiq olunubdur. Və indi açıq mən deyirəm ki, bu sahibkarların, kiçik sahibkarların çoxusu bu vergini verə bilmədiyinə görə artıq monopoliyanın bərpa olunmasını arzulurlar ki, onda heç olmasa biz malımızı rahat gətirə bilirdik, monopolist bu məsələləri həll edirdi. Ona görə gəlin elə bir rejim yaradaq ki, cənab prezident kiçik sahibkarlığın inkişafına bu dəstək proqramını sahibkarlarla son görüşdə də elan elədi. Biz elə bir rejim yaradaq ki, qaş qayırdığımız yerdə gözü də vurub çıxarmayaq.